Gözəl Lənkəran. Müşinin vətənindəyik. Bəli. Müşi, çəkilişdən sonra belə yüngülvari səndən bir qonaqlıq gözləyirəm. Mənim gözüm üstə. Bilirsən, sanıram. Kövrəllə maçığı. Mənim doğulub, boya başa çatdığım Lənkəran. Lənkəran mənim üçün doğrudan da çox doğmadı, əzdi. Çünki bu küçələrin hamısını ayağla gəzmişəm. Yəni 11-ci sinifi bitirmişəm, sonra bir il yenə hazırlığım planım olub. Ondan sonra universitetə qəbul oldum və o vaxtdan elə Bakıda yaşadım. Amma buranı heç vaxt yaddan çıxarmıram. Gəlirəm, dostlarım burada çoxdur. Tez-tez gəlirsən. Ha, sinif yoldaşlarım, dostlarım, məhlə uşaqlarım, o qədər gəlir. Bir də Lənkəranın yeməkləri dostlar, yəni dəhşət. Ravangin. Mənə bax, danışdıq, biraz kövrəldi. Balaca uşaq var orada. Olar? Salam əleyküm. Ay Allah, bu nə gözəldir. Danışır. Mənim adım Səadət, xalasıyam. Mamasıdır. Aha, sizin adınız? Anası mənəm, Humay. Humay xanım. Humay xanım. Lənkəranlısınız? Qəbələdən qonaq gəlmişik bura. Aa, nə gözəl. Qəbələdən qonaq gəlmişik Lənkərana. Nə gözəl. Birisi də Qəbələ də yəni turistik bir zonadır, istirahat zonasıdır. Qəbələdə gedənlər çoxdur, Lənkərana da gələnlər çoxdur. İmiyyətə Azərbaycan Lənkəranı görməyə gəlmişik. Hər yeri gözəldir. Bəli, Lənkəranı ən çox Lənkəranı nəyə görə gəlmisiniz? Beluqa, çiməliyə görə. Çimərliyə görə. Həşlə vəngi. Ən vacib o olur. Ondadası xələ. Talış rəvəngisi. Siz də qəbələdənsiniz? Əla. Sandra, mən elə bilirəm ki, o uşaq bez yeyir. Bilmiyorum, indi sən... Mənə də elə gəlir, hətta nömrəsini də deyə bilərəm. 6. 4 nömrə. 4 nömrə, hə. 4. 4. Balaca yanıldım. Bir balaca da. Maşallah. O məhsullar analığın hiss olunur. Olunur. 4 nömrə geyinir. Bu uşaqlar bir nəm çıxıblar, bezdən çıxıblar. Hə? Çıxıblar. Onlar çıxıblar. Hansı bezdən istifadə edirsiniz uşaq üçün? Slipes. Slipi? Aa, gördünüz? Qəbələdən gəliblər. Deməli, Qəbələdə də slipi bezləri var. Var, var da. Azərbaycanın hər bir yerində var. Düzdür, bəzən deyirlər ki, biz tapa bilmirik. Müəyyən bir nömrələr var ki, onu tapa bilmirik. 3 nömrə, 4 nömrə. Və yaxud da 6 nömrə. Amma hər yerdə var. Var. Bəzən də bitdiyi an olur. O da normaldır, çünki slipi çox satılır. Mən mamadan soruşmaq istəyirəm. Siz Qəbələdə hardan alırsınız slipini? Aptekdə, mağazada, hər yerdə. Mağazalarda, hər yerdə var. Mən həmişə qeyd edirəm ki, onu aptekdə də, çünki bilinmələr düzdür. Hər də bizim onu soruşmağımız da yaxşıdır ki, aptekdərdə də var. Bilin, aptekdərdə də. Bizim hanı bezimiz gəlsin bir dənə. Mələk qızımıza, deməli 4 nömrə. Bəli, slipinin 4 nömrə. İndi qoy Sanur xanım sizə məlumat versin bu bezin haqqında. Deməli, slipi bezlərində tərkibində bambu lifləri var. Su əmiciliyi çox möhtəşəmdir, yəni quru saxlayır. 14 saata kimi uşaqları komfortlu şəkildə quru saxlayır. Tərkibində pambıq var. Bir də heç bir qıcıqlanma, allergiya vermir. Bu da o deməkdir ki, bax, mələk balamızı görürsünüz necə sakitdir, dostlar. Fikir verirsiniz də, yəni mən slipi... Mən gözlürdüm ki, sən sözünü deyib utanandan sonra xanım qayıtsın ki, mən bunların hamısını bilirəm. Amma demədi. Bilmirdiniz, istifadə edirdiniz, bilmirdiniz. İstifadə edirəm, amma elə bir çox. Amma bilin, qurban olun, bilin. Amma yaxşı nəticə görürsünüz ki, devamlı slipi alırsınız da, düzdür? Ancaq bəli onu. Bilin, bilin. Və burada ən vacibi bu bambuk ağacının lifləri çox vacibdir, o slipidədir. Çox vacibdir. Bunu veririk bu balamıza. Gülə-gülə istifadə eləyin. Gülə-gülə istifadə eləsin. Amma ondan qabaqda gəlin bir dənə yığışa belə şəkildə çəkdirək. Çox sağ olun. Təşəkkürlər, sağ olun. Xoş istirahətlər sizə Lənkəranda. Nə gözəl balalardır bunlar, maşallah. Üçü birində. Adınız necədir xanım? Ayda. Ayda xanım. Necəsiniz, Ayda xanım? Çox sağ olun, yaxşısınız. Siz də Lənkəran qonaq yəmişsiniz, yox buralısınız, bayaqdan? Yox, buralıyıq. Lənkəranlısınız? Bəli. Lap yaxşı. Övladlarımızdır da? Bəli, bu bacım qızıdır, bu iki dənə mənim. Gəl görüm. İki dənə sizin, Allah saxlasın. Yamana bu, kəllə, vux səni. Nədir sən adın? Hadiyyət Məhəmməd. Hə? Məhəmməd. Adın Məhəmməd. Sən adın nədir? Sən adın nədir? Rüqayə. Nə? Rüqayə. Rüqayə. Balacamızın adı nədir?
Vəfa. Vəfa. Allah sağlasın. Çox sağ olun. Yəqin ki, Məhəmmədlə Rüqayə bez geyimir. Məktəbə gedilir, bəli. Hə də, məktəbə gedən uşaq bez geyinə. Mən qəribə adamım. Amma Vəfa geyinir neçə nömrə? 5 nömrə. Bir də bilmək istəyirdim, hansı bezlərdən istifadə edirsiniz? Fərq yoxdur, yansından olur, geydirirəm də. Müxtəlif bezlərdən istifadə edirsiniz də, belə deyək. Bəs slipi bezindən istifadə eləmişsiniz? Xeyr. Eləməmişsiniz? Eşitmişsiniz ümumiyyətlə slipi məsul? Eşitmişəm, onu da istifadə eləməmişəm. Hə, bugündən bilin ki, slipi bezi qiymətlə münasibidir, onu da bilin. Keyfiyyəti də. Və keyfiyyətinə də söhbət yoxdur. Bir dənə zəhmət olmasa. 5 nömrə dediniz də, düzdür. Buyurun. Vəfa balamızın slipi bezi 5 nömrədir. Evdə olsaydı, Sanura özü bir dənə dəyişərdi Vəfanın bezini. Amma ki, biz çöldə vardı olduğumuz üçün. Bu mümkün deyil. Onun üçün də siz bugün, xahiş edirəm, dəyişin, istifadə edin slipidən. Siz ondan sonra mütəmadi özünüz, slipi almasanız, mənə yox ha, ona nə deyirsiniz deyin. Doğrudan deyirəm sizə. Doğrudan da çox möhtəşəmdir. Yəni, uşaqlar bundan istirahat edir bu bezdən. Gülə-gülə kullanın. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Sağ olun. Özünküdür. Nəvədir. Nəvədir, maşallah olsun. Qardaşa bax, mənlə yaşı deyir bəlkə də. Nəvəsin gəzdirir. Ay, Müşfiq, sənin indi nəvə gəzdirən vaxtındır. Nəysə, adı nədir balacanın? Mətanət. Mətanət, Allah sağlasın. Sən öz adın nədir, qardaşım? Zaur. Zaur. Ənkərandı səndə qardaşım da. Ənkərandı qardaşımız. Mətanət yuxudadır, yatıb. Neçə razmir geyinir bez? Dört. Dört? Canım ayı baba. Canım ayı baba, necə də bilir. Bəs hansı bezlərdən istifadə edirsiniz? Axırıncaq 104 dənəli slip almışam. Nə? 104 dənəli. Slip alıb. Slip, 104 dənə. Alqışlar slipin şərəfinə. Qardaşım, biz də Sanura xanımla dünənləri Astaradaydıq, bugünlərdə Lənkəranda, öz doğma diyarımızda başlamışıq bu kampaniyaya. Balaca balalarımızı sevindiririk. Balaca balaların ümumiyyətlə iki şey məncə müşkül ehtiyacı var. Bir qarınlar tox olsun, bir də bezləri, yəni, komfortda olsun. Bəli, çünki onlar dərdlərini deyə bilmirlər axı, açıq deyə bilmirlər ki, bu bez məni incidir, bu bez mənə qaşınma verir, deyə bilmirlər axı, düzdür. Babasın, sən də onu hiss edə bilmirsən. İndi əynindəki slipi də? Olmalıdır. Baxın. 104 dənə edirəndə, 100 ələ qıtarmıyım. Slipidir. Slipidir, əynindəki ilə. Babaya bax, deyir ki, səhərdən ki, anca biz 104 dənə slip alırıq, sonra birdən birə qaldı ki, deyəsən, nənə dəyişib onu, nənəsi dəyişib 100%, onu elə dedin ki, birdən başqasını alıb geyindirələrə. Qardaş, bunu sən hədiyə veririk, qiymətdə də münasibdir, keyfiyyətdə də söhbət ola bilməz. Bambuq ağacın lifləri elə nə edilsin deyil, çünki bu körpə 14 saada qədər istirahat edirdi özü içində. Yəni, piş-pişin dalıca, piş-pişin dalıca, yəni narahat deyir ki, bu dolur, bu naxırınatar olacaq. Çünki slipi onu fikirləşib 14 saat. 14 saat, bəli. Bu, sən hədiyən deyəndə ki, babasına verirəm, onun hədiyəsidir. Çox sağ ol, çox sağ ol. Öpürəm, qardaşım. Qazi Açukəy. Şükür vəxidu. Allah razı olsun. Kim balasıdır bu? Mənim nəvəmdir. Nəvədir? Allah sağlam. Maşallah olsun, mən bayaqlarda bir dənə parka girmişdim. Bir dənə cavan qardaş gəldi, deyir ki, dedim öz uşağını, deyir ki, nəvəmdir. Elə sən də maşallah cavan babasan ha. Hələ, biri də Fransızadır hələ. Nə danışsan? Mənim də qardaşsan ya. Adı nədir? Elisa. Elisa. Mən şoktayam, Allahın olsun. Elina, Alina. Zaman babanın iki nəvəsi ya, kız nəvəsi. Həm də Abdar nə baş verir bu Astarayla Lənkəranda dünənləri, Abdara bax. Elina, Alina, Alsu, David, Daniel, Alisa. İndi sizin nəvənin adına deyil? Elisa. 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 Elisa hansı bezlərlə istifadə edir? Nasıl bilərim? Bir dənə olar onu öyrənə, biz sənə hədiyə vermək istəyirik onu öyrənə. Bir dənə öyrənin onu. Bir dənə nömrəsini, neçə nömrə zəhmət olmasa? Hə, başlısa. İndi baba, yaxşı bu, indi birdən uşaq sən çarpıcan gəzməyə də. Birdən o əynindəki bezin vaxtı çatı doldurdu bezi uşaq. Qaça-qaça evə, başqa yolum yoxdur. Evə qaçasını dəyişsin. Alıram qucağıma, qaça-qaça evə.
Ha. Evdə şey yaxındır, çatdıracağam özümə. Ha, burada yaxındadır. Lap yaxındadır. Onda hap şu örgən görə nədir biz Elisa balamıza slipi bezlərindən hədiyyə edəcəyik. Sən kimin nömrəsini axtarsan? Anasının. Gəlinimizin. Gəlin nömrəsini harda ki? Maşallah deyəsən gəlinlər o qədər çoxdur ki, gəlinləri qarışdırıb qardaşımız. Aytəkin, necəsən? Aytəkin, bu nömrəsi neçədir? Uşağın bezinin nömrəsi neçədir? Bezinin nömrəsi, bezinin. Bezinin nömrəsi 6-dır. Hə, bir dənə indi bu sürpriz. Hansı bezlərdən? Aytəkin xanım. Hansı bezdən alırsınız uşağa? Aha. İndi mən sizin 50 yeri Müşfiq Şahbir deyirdi, sizlə danışan aktyor. Mən indi bu uşağın babasına bir dənə bez verəcəm. Slipi bezləri. Slipi bezləri haqqında eşitmisiniz? Bəli, eşitmişəm. Eşitmisiniz, amma istifadə eləməmsiniz? Xeyr. Aha. İndi mən o bezi verəcəm, ətraflı da izah edəcəyik. Siz o bezdən başlayın istifadə eləmək. Görün, Elisa bala necə rahat yatır, mışıl-mışıl. Yaxşı. Mən əgər nəsə bir narahatçılıq Elisada olsa, bu harda olsa məni tapacaq. Baba, Zibər babaya oxşuyur. Mən onu anlasam, o məni harda olsa tapacaq. Şılabardan ortama qasa bilməyəcək. Allaha qasamlarım bu babanın əlindən. Tam arxanik şəkildə slipin bezlərindən istifadə edin. Görəcəksiniz necə möhtəşəmdir. Çox sağ olun. Yaxşı, bezimizi gətirin. Necəsiz? Ooo, bu inəri babalar günü deyə, babalar. Babalar çıxıblar nəvələrin gəldirməyə. Necəsiz? Keyfi səfər. Çox sağ olun. Nəvə? Xoş gördük, bəli, nəvə. Allah sağ olun. Sağ ol. Görək, bu dəfə ad nə olacaq? Mehin. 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 Çox gözəl. Qəşək, maraqlı, gözəl addır. Bəs bu balanın adı nədir? Sənin adı nədir? Yusuf. Yusuf. Sizin adınız nədir? Surxaydır, mənim adım. Surxay bəl. Lənkəranlısınız da, yoxsa qonaq yamışsınız? Lənkəranlı. Lənkəranlı. Xanımınız? Nəzmiyə. Bakıda yaşayırsınız? Özüm dənizçiyəm. Haa, laf yaxşı. Mehin hansı bezlərdən istifadə edir? Mən dənizdən təzə gəlmişəm, bilmək hansı bez. Hə, siz bilmirsiniz. Baba deyir ki, mən dənizdən təzə çıxmışam, valla bilmirəm. Mama, papanı dəvət edəkdən. Bəlkə də, dənizçilər biraz gecə-gecə gələ. Bəlkə də, baba gedəndə mehin yox idi, gələndə görür ki, o. Neçə nömrə? 4-dür. 4 nömrə. Slipi bezləri təqdim eləməsi, hədiyə eləmək istəyirik. Tanıyırsınız ümumiyyətlə slipi bezləri? İşlədir bunlardan. İşlədirsiniz. Bəs niyə təkər almamısınız? Bilmirəm, anasından soracağım. Anası gəlsin də, niyə gizlənirsiniz? Niyə gizlənirsiniz? Gəlin, bir dənə, narahat olmayın. Bu, sırf elə biz balacalarla bağlı bizim layihəmiz. Sorğudur da, yəni. Almışsınız? Almışam, slipi də almışam. Sonra niyə almamışsınız? Təzəlicə ondan olmayıb, obrisindən almışam, əmçədə o. Amma başqa bir şeyə görə yox. Biz açıq-aşkar onu soruşuruq ki, əgər hansısa bir qüsur varsa slipi bezində, onu şirkət də bilsin. Və yaxud da aradan qaldırsınlar. Yox, belə bir problem yoxdur. Tapa bilmədiyiniz üçün daha sonra almamışsınız. Tapa bilmədiyim üçün almamışsınız. Çünki Astarada da belə bir şey oldu. Dedilər ki, bəzi nömrələrin biz tapa bilmirik. Ola bilir ki, satışda biraz tez bitir bunan. Onu da, inşallah, aradan qaldıracaqlar. Əsas odur ki, bir problem yaşamamışız. Baxın, hansı uşaqda bugün əynində slipi bezi görmüşük? Hamısı sakit. Onlar hamısı baba ilə olurlar. Cıngırısın, sakit. Bir şey eləmir də ya. Hansı uşaq ki, qıvrılır, biz başqa bezləri pisləmirik. Amma narahat eləyən bezlər var da, yəni bu faktorlar. Fərqi görürük də, yəni uşaqların davranışından. Bu bezdən bu balamız fərqi hiss edəcək, sizə bir dənə belə alqış edəcək. İndi hələ ki, danışa bilmir. Hansısa bir hərəkətlə sizə mama, onu sizə deyəcək. Baba, verək bunu elə qoy mamasına. Sağ olun, biz təşəkkür edirik. Xoşuna istifadə edin. Hələ siz belə böyük bir ailəni gördüyümüz üçün bir dənə belə bir dənə hədiyə edəcək sizə. Təmizlik vasitələri istifadə eləmişsiniz. Slipinin təmizlik vasitələrindən bezlərdən dediniz, safetlər. Maye, sabun. Bir dənə də, ondan nəsə razı verdi? Bu 6-dir. Bunlardan istifadə eləmişsiniz? İstifadə edir, gəlin də var.
Bak bu Ərəb sabunu olan. Bu mənim ən sevdiyimdir. Yəni qoxusuna görə Ərəb sabunudur, ekstraklıdır. Spirt yoxdur. Əli salfetlərində spirt yoxdur. Bunu bunlar isə qapı, pəncərə, simistitil, ondan sonra mebel. Bu məhsulla yəqin ki, hələ tanış deyilsiniz. Bu pol ağaclarına taxılır və bir dəfəlik istifadə olunan salfetlərdir. Yəni daha ehtiyac yoxdur. Təzdən sıx, qurut, təzdən. Yəni çox asanlaşdırıb xanımların işin. İş saxlamır. İş qəti şəkildə saxlamır. Qoxu da bunlar kimi möhtəşəm. Möhtəşəmdir. Bu 6 nömrəni də gətir. 6 nömrəni də gətir. Bunu da verərsən oğlan nəvəyə. Baba, sənin işin biraz ağır orada. Kaliska niyə boş-boşda sürsən? Gətir. Gətir qoy bunu orada. Hədiyə. Çox sağ olun. Siz də sağ olun. Qəşə parkı gəzirdiniz. Qəşə də hədiyələr aldınız. Ağzımızdan şirkətə də minnətdarlığımızı bildirin. Çox sağ olun. Allah köməyiniz olsun. Var olun. Biz gövdən bunu öpək o yorulur. Çox sağ olun. Bal deyib bal şəkər. Bir dənə şəkil çəkdirdik. Bu oğlandı qızdı. Oğlan. Oğlan qız. Adınız necə oldu xanım? Ceyran. Ceyran xanım. Ceyran xanım, yolun qırağı ilə bu balaca şopbananı hara aparırsınız belə? Evə. Evə aparırsınız. Harda qalırsınız? Gənclər mərkəzi yanı. Gənclər mərkəzi. Xan evi yanı. Uşağın adı nədir bəs? Yusif. Yusif. Ay yallah, Yusif bir də üzün göstərin də. Bu birənsə otuzdurum bunu. Yusif yuxuludur indidən. Ay Allah. Neçə aylıqdır Yusif? 1 yaşı. 1 yaşı var. Bəs neçə nömrə bez geyindirirsiniz? İndi bu dəqiqə 6 geyir. Ay maşın. 6. 6. İndi maşallah uşaqlar. Bu, biz Astaranı gəzdik, anca 1 nömrə, 2 nömrə geyinən uşaq tapa bilmədik, 3 nömrə tapa bilmədik. İstidi ona görə. 5-6 geyinir. 6 da belə rahat olur. 6 da rahat olur. Boş olsun deyənə. Aha. Biz o... Can. Görürsən onu, görürsən onu. Saç gördük onu. Hə, saç gördük. Aqqılı onu. Aqqılı. Dəm pıqı. Pıqı, yolun sasını. Yolun sasını, tut onun sasını, yol. Biz sizə bir dənə bez təqdim edəcəyik. Slippy bezləri. Yəni, ümumiyyətlə, slippy məhsulları haqqında eşitmisiniz? Bəli, bəli. İşlədirəm. Salfet qası. Salfetlərlə. Nəmək quru. Slippy-nin müxtəlif çeşidləri var. Bu bezlidir. 6 nömrə. Yusif balamız bu bezlə mışır-mışır yatacaq. İnşallah. Bu bezin tərkibində bambuq ağacının lifləri var. Yusifin üzr istəyirəm, piş-pişini həmən çəkəcək özünə. 14 saat saxlama heç bir qıcıqlanma vermir. Yəni tərtəmizdə pambıqdandır. Orqanik. Bəli. Bu onun hədiyyəsi. Hədiyyəyə görə. Bu nəm salfet bilirsiniz də, slipidə spirt falan vurur, olmur. Bu maye sabunlardır. Bunlardan istifadə eləmisiniz? Bunlarda bəli, bəli. Eləyirik. Prosta hər dəfə başqa-başqa alırıq. Şərəri silirsiniz. Bəli. Güzgü. Bir dənə də ləkə saxlamır. Ondan sonra burada ən məşhurumuz, baba, pol silmək üçün. Bundan istifadə eləməmişsiniz. Bir dəfəlik salfetlərdir, pol ağacına keçirdilir. Görmüşsünüz bu salfetlərini? Görmüşəm, görmüşəm. Amma istifadə eləməmişdir. Görmüşsünüz, amma bu dəfə də görürsünüz, amma bu dəfə həm görüb, həm də istifadə eləyəcəksiniz. İnşallah. Yusif, maçkardan bolli. Gələ. Ay, salam mələkim. Hoş gördük. Keyfiniz, əhvalınız necə? Yaxşısınız? Can, gəlmək olar? Buyurun. Necə, yaxşısınız? Aha, burdan gördüm ki, balaca nəsə. Salam mələkim, necəsiz? Barışın ya, evdimi? Heç də olmaz. Yaxşı idi, yazdım sizə. Yazmışdır? Bəli, yazdım, bayaqla, Instagramda yazdım. Ki, biz Lənkərana gələcəyik Silipinə. Ay, sağ olun. Ay, da, qismətə bax. Girdiyimiz küçəyə, gəldiyimizə bax. Direkt story-də yazdım, mənim üçün. Story-də yazdım ki, biz imkan olsa bizə də yazarsınız. Oy da, görürsən, təsadüfə bax, super. Super. Gəlin. Ya, heç nə, balaca balamızdır da ürəyimiz. Gəlin. Özünüzü təqdim edin. Adım Hamletdir. Hamlet. Hanım. Anamdır məni. Anamızı da bir dənə dəvət edir bura. Oğlum üzr istəyirəm. Allah saxlasın. Adı nədir? Hüseyn. Hüseyni götürə bilərəm də ana. Oy, Hüseyn. Ay, bir yaşı. Ay,
Bir de buna bak. 11 aylık. Buna bak, Hüseyin göz başını nereye koydu? Oy Allah. Hüseyin de deyorsun yuxudan durub indi. Yo, gez. Hüseyin bir de buna bak. Gez durur, gez yatır. Gez yatır. Gez yatır. Ne çeksin hemen ha? Şillele bunu. Hüseyin neçə nömrəli bez geyinir? 6 nömrə. 6 nömrə. Müşü yenə 6 nömrə. Slip Bey'in bezini istifadə edirəm. Bir de ki, safetkasından istifadə edirəm. Biz sizə verəcək birinci. Slipinin bezləri. Slipin bezini. Bak. Deyirsiniz, bana istifadə edirsiniz də. Biz hamilik bir dənə məlumat verərdiniz, hardan alırsınız lənkəranda? Mən bunu endirimdə olanda bazar stoldan alıram. Çox vaxtı da bizim evyanda Fədai marketdən alıram. Eşitdiniz də. Hansı market? Fədai market? Fədai market. Fədai market. Fədai market, o stafonun yanında. Oradan alıram, amma endirimdə olanda isə bazar stoldan alıram. Bazar stoldan. Qaladaşı bazar stoldan alıram. Kim ki tapa bilmir, yəni... Bazar başında alıram. Kim ki tapa bilmir, geçsin bu mağazalardan alsınlar. Fədai'de də var, bazar stolda da var. Yəni, var da yəni. Kemalə xanım. Bu balacanındır. Hüseyin balandır. Amma elə bilməyin, sizə də heç nə verməyəcək ya. Çox sağ olun, heç sizin. Bir dənə atası, bunu bir dənə tut. Ayşe, Kamalə xanıma gözəl hədiyə vermiş. Maya sabun, Slipinin. Slipinin maya sabunu. Bunun qoxusu bilirsiniz nədir? Mühtəşəm. Bu safetlər, bu yaşılı çıxmadı indi həmişə. Buna da baxarsın. Bu lavandadır. Bu lavandadır. Bax, Təmizlik safetləri. Slip Bey'in gələndə, birinci gələndə həmişə aldım, istifadə elədim də çox keyfiyyətlidir. Ondan sonra da ona keçmişəm. Sür, anam. Özümüzdə bəyəndiniz. Özümüzdə bəyəndiniz. Ayşe, safet qana yəti bilən görsədim almanını. Var evdə. Var, o kimi şüplansı qalmışam. Bu da dostumuzun evində olan. Slipinin salfeti. Bezi də var bizdə bunun. Bezi də var. Safet kası da var. Aha. Adı. Aha, bir dən yaxına gəl, yaxına gəl. Loğman yaxına gəl. Bu da bez. Yəni istifadə eləmişik, yəni belə də gördünüz? Slipinin asıl bezi. Bezidir. Ala. Bayağıda necə sakitdir bu? Üstündə var da bez. Maşallah. Özün necə sakit. Gecə yatanda da bax onun qupquru qalır. Səhərə kimi qalır. Gördünüz? Yəni heç bir problem yox. O nədir də? Slipidən istifadə edək ki, balalarımız rahat yatsın və sağlam böyüsün. Biz də istirahat edək bu arada. Ay, sağ olun. Buyurun. Ay, salam mələkim. Salam mələkim, necəsiniz? Elinizi tanımadınız? Tanıdım, nə tanıdım? Tanıdım, mən salam edin. Öpürəm sizi. Ay Allah, nə qəşəng balalardır bunlar. Onlar nəvələrinizdir, dayı? Həksiz? Yox, evdə yoldaşım. Xoş gəlmişsən, xoş gəlmişsən, həmcə vatanda. Sağ olun, nə var, nə yox? Sağ olun, sağ olun. Canınız yərmişsiniz. Sağ olun, Allah canınızı sağ eləsin. Sağ olun. Biz gəlmişik, balaca uşaqlara dəyirik. Bəli. Gəzirik lənkənanı. Hə. Allah canıma dəymək. Allah köməyiz olsun. Var olar. Bez hədiyələr edirik, uşaq bezi. Ay Allah, nə gözəl. Güzel baladır bu. Orada diyesin bir tane deneme biz bacıya. Yok. Yok. Bu neyse razmer geyinir? O 3 geyinir. 3. O 6. Yok, içeriden başka razmer dediler. 4. Ha? Anam. 6 tünüş geyinir, kız değil. 5-6 geyinirler de. Bu razmerler de. Bəli, bəli. Biz de sizden soruşmak istedik. Bəli. Anaları belki indi oradan diğer de. Hansı marka bez geyindirirler bunlara? Slipi geyindirsiniz. Ooo, Slipi bezi. Hala, süper, süper. Biz de, şimdi anaları bilir uşağların ki, Slipi Türkiye'nin markasıdır. Türkiye'nin de bir nömrəsidir ya. Verin bunu size. Biz de ondan size hediye eləmək istəyirik. Baxın, bu 5 nömrə. Bəli. Ondadır. Bu da 6 nömrə uşaqlar üçün. Sağ olun. Bunu verək sizə, babələ. Bir dənə sizə babası tutsun əlində, babələ. Baba, sən də gəl bura, baba. Sən də gəl bizim yanımızda. Baba, hə, heç nə olmaz. Canım ay, baba. Heç nə olmaz. Sən də bunu tut əlində, nəvələrin üçün gətmişik də. Bana neçə yaşın var? 83. 83? Sağ ol, qurban olam. Allah o ömürdən bizə də qismət eləsin. 83. Yəni, 83 yaşı yaşamaq üçün necə olmaq lazımdır? Sağlam. Düzdür, mənim əzizim. Onun üçün də... Mən də sağlamı keçib də. Hədə 83-dən sonra da halqa xəkirəcək. Sağlam da nə qədər olasın sənin bir yerə qədər də. Sağlam, amma böyümək lazımdır. Düzdür, uşaqlıqdan böyümək lazımdır ki, sağlam. Necə o da 80-də yeyib çıxasan. Bunu sağla, Allah sənin ömründən nəvələrəbə də qismət eləsin. Bir dənə çəkil. Amin. Çəkil, çəkək.
iki dənə maşın var. Məncə burada çoxlu uşaqlar ola bilər. Tanıra. Götür məni getdin yerə. Hansı qapı? Hansı? Bu o. Tanıra mı? Bu. Bunu da. Buradan da səs gəlir. Buradan da yedə bilərik. Bir dənə barmağından belə açıldı. Vay, qapı. Ay, salam əleyküm. Nədir? Maşallah. Salam əleyküm. Salam əleyküm. Qardaş, necəsiz? Keviz əhvalı. Onlar da yəqin ki soruşmadıq. Deyirəm də, bax görsən uşaqlar var. Qəşəng orada yemək içmək iş gedir. Nuş olsun, nuş olsun. Nuş olsun. Necəsiz? Əvvəl qonağı belə qarşılayırlar. Lənkəranda belə qarşılayırlar. Çox sağ olun. Maşallah, bir nəfər tərpənmir yerindən. Bir nəfər tərpən balkondan bizə verirlər. Sağ olun, sağ olun. Elə ki biz avtobus gözləyirik burada. Susamısınız? Yəni özümüzü təqdim edin. Mehriban Mirzazadə, baldızımın uşağıdır. Sizin qız deyil. Hə, sizin deyil. Sizin Allah saxlasın. Bəs köpəmizin adı nədir? Bəs bir iki nə var yaxı burada bu? Alisa, eşidirsən? Müşvik. Baxın, bu nə topuş qızdır. Gəl buram. Gəl buram. Bıcı, bıcı, bıcı. Bıcı, bıcı, bıcı. Abıcı, bıcı, abıcı, bıcı. Ay Allah. İndi balazanın adı nə oldu? Alisa. Allah saxlasın, Alisa bu. Nə gözəl baladır bu. Ali, sən neçə razmə bez yeni? 5 nömrə. Hansı bezlərdən istifadə edirsiniz? Təbii ki də slipi. Doğrudan? Gördüm, yenə slip. Doğulan gündən? Bəli. Bəs yaxşı, bir dən bir şey deyim. Bu, dünənlərdə biz astaranı gəzmişik. Bu 1 nömrə, 2 nömrə, 3 nömrə, bunu istifadə eləmirlər. Eləyirlər, o da baxır ayına görə də. Əsasən 0, 1, çox az hallarda, 1 ay, 15 gün, 20 gün istifadə olunur. Uşaq tez böyüyür deyənə çox 2-3 daha çox alırıq da. Məsələn, indi bizdə Alisa 8 aylıqdır, 6 ayla artıq 5 nömrəni işlədir. Bəs yaxşı, bu 1 nömrəni nə vaxt Alisa istifadə edib? 1 aylığında. 1 ay? Bəli. Həm də uşaq rahat olur da, belə başa düşürür də. Yəni, biraz boş olanda daha rahat olur. Həm də yaydır da indi. Sıxır, indi baxmayın da, sızma olur. Ona görə böyük razmir daha... Və görsən, analar, görsən, bunlar hamısını kontrol edirlər. Ona görə ataların xəbəri olmur da böyüsün. 1 aylıq nə vaxt geyinir, 5 aylıq nə vaxt geyinir. Bəli, maraqlamaq lazım, bilmək lazım uşaqları. Nə geyinirlər, nə vaxt neyinirlər, o yorulur. Biz Alisa indi slipi bezini hədiyə eləyəcəyik. Alisanın üstündəki, baxma la, bir dənə dəşdərə göz slipi bezidir. Slipidir. Slipidir. İstəyirin, amma əynində slipidir. Yoxsa, başqa bez olsaydı, dəyişəcəydi ki, görəm Alisa özünü... Slipidir, bir paçka var, siz gətirirəm. Mən sizə inandım üstündə, çünki uşağın üstündə indi bu dəqiq əynindəki slip idi. Görsün, necə sakit. Bir dənə sakit deyə, baba. Hə, səsi doğrudan öləldi, yəni. Bax, uşaq mənim qucağımda, birinci əvvədə görür mən. Niyə bu qədər sakit deyənsin? Deməli, onu incidən heç bir şey yoxdur da. Alergiya filan... Xeyr, heç bir şey. Qızartı, heç bir şey verə bilməz, çünki... Bəs haradan alırsınız izləyicilər də deyək, Lənkəranda haradan alsınlar? Lənkəranda Fedək marketdən alırıq. Fedək market. Fedək market. Fedək marketdən alırıq, aptiklərdən alırıq, ən çox Fedək market. Ay, sağ ol, görünün, aptiklərdə də var. Nəyə görə slipi bu qədər uşağı incitmir, rahatdır? Çünki tərkibində bambuk lifləri var, təbii pambıq. Bir də su əmiciliyi, yəni çox sürətləndir, qupquru saxlayır uşağı. 14 saata kimi körpəni slipidə qala bilər. Qıcılanma, allergiya vermir. Buna görə də uşaqlar rahat, baba belə sakit, qucağına dayandırlar. Bu özü götürür, bu dartır. Ondan istəyirsən, əynində var da. Mama sənə giyindirəcək. Yaxşı, yaxşı, yaxşı yürək. Ay, oğlum, nə şirin baladır bu. Slipinin... Salfetləridir bu. Salfetləri. Bu limonlusudur. Çox sağ olun. Ümumiyyətlə, slipinin salfetlərinə istifadə eləmişsiniz? Bəli, bəli. Elə evdə də istifadə edirik. Evdə qazların üstün, mebellərin üstünü silməyə də istifadə edirik. Bəyənirsiniz? Əlbəttə ki. Buradan tapa bilməyəndə, biz onu Türkiyədən gətirirdik o dərəcədə. Burada tapa bilməyəndə onu. Türkiyədə necə trend yoldan sifariş edirsiniz də? Bəli, bəli. Anadan olmamışdan qabaqda Alisanın bezlərini mən stoklamışdım artıq. Heç olmamışdı, mən slipini alıb yığmışdım artıq o doğulmamışdan. Öncədən tədarik üçüncü görmüşdür. Maşallah, maşallah. Bax, görürsün, uşağının rahatlığını, uşağının sağlamlığını fikirləşən ana. Xanımla da bayaqlar danışır, xanım da tam demədi, amma xanım da qardaşınızın yollaşıdır deyiniz. Bəli, bəli. Aha, bəs sizin yoxdur balaca? Olacaq inşallah. İnşallah, olacaq? Bəli.
O olacağı da hədiyə var da. Ha, bu gedir gül dəri gətirir verir. Gəlir. Siz yeni ailə qurmuşsunuz. Bəli. Əli boş gəlməmişik, sizin də inşallah övladınızın ilk hədiyyəsi bizdən olsun. İlk hədiyyə bizdən. Çox sağ olun. Gəlir, va ilk hədiyyə. İnşallah müəyyən bir vaxtdan sonra dünyaya gələcək. Aha. Deməli, indi oğlan olacaq, qız olacaq. Əsas o Tanrı verdiyi pay. Qız olacaq inşallah. O, təbrik edirik. Təbrik edirik, təbrik edirik. Sağ salamat. Bu da adını fikirləşmisiniz? Hələ ki yox. Aha. Bu adını bilmədiyimiz o qızın bu da sizindir. Hədiyələri. Çox sağ olun. Yəqin ki ona birinci bir lazım olacaq. Rəsul anı, Rəsul, Rəsul. O da Rəsulun. Rəsul anı. Rəsul gedib gül gətmə. Bayaqdan gör nə qədər gül yığıb məməlim. Buna bax. Rəsul. Bilmirəm, bu məndən xoşu gəlir. Sanduradan xoşu gəlir. Bilmirəm. Sən mənə gətirdin gülləri verdin. Sandura da bunu sənə verir. Hədiyə götür. Gəl, bu səndir. Ala bunu. Ala. Götür, gəl. Ala. Bu sənə hədiyə. Götür. Hər səhər mənim başımı aldatdın, zavtırıqdan abedi araya saldın. İçində bir verdin. Nə oldu? Bayaqdan gəzdirirsən mənə. Hanı bu ləvəngi? Olacaq da. Bu da hamı bizdən biri olmur ki, ay sanırım, bir səbrin olsun da. Ha, mən deyirdim, sən, mən qarınqoluyam, bu məndən betərdi. Bəs belədir də, mən bayaqdan gəzirəm, ləvəngi deyə-deyə qalmışam. Ay ev yiyəsi! Salam Meleşim, necəsiz? Yaxşısınız. Müşfirdir. Aha, yenə. O. Adam bu müşfirdir. Öz evindir. Necəsiz? Necəsiz? Keyfiniz ahvalınız. Gəlsən, öpün elə. Sağ. Necəsiz? Keyfiniz ahvalınız. Müəlliməsiniz siz? Müəlliməyəm. Oy, maşallah. 53 ilin müəlliməsiyəm. Gəlin burada danışaq. Günaydə mənə veriblər. Nə müəllimisiniz xala? İbtidai sinif müəlliməsiyəm. Harda veriblər dediniz? Bilirəm o müəllimə. ATV kanalında o günlər canlı yayıma çıxmışdı. Ha, nə gözəl, nə gözəl. Mən çoxdan arzusundaydım ki, Müşfiqi görüm, öpüm onu. Vay, Allah, can, Allah sizə ömür versin, Allah sizin canınızı sağ eləsin. Öpürəm. Bəs mənə öpmürsünüz xala, gör, bu nə yeri bazdıqdır, yəni, nə oldu, mən kür gələcəm axıya. Gəl, biz hamımız da tanış olaq, hamımız da tanısın da. Qızlarımdır. Allah sağ olasın. Kamil. Kamillə biz tanışıq, o heç. Amma tanışdıqla gəlmişəm. Yox, çıxdıqcaydı. Doğrudan qəfil görüş oldu. Amma mən Lənkəranda böyüdüyüm üçün bu normal haldır ki, mən hansısa bir tanışımın evinə gedib çıxa bilərəm. Amma bugün gəzdiklərimin içində birinci tanışdı ki, qəfil gəldim sənin qafına çıxdı. Da mənim ballarımdır, sizin kitiklərinizdir. Mən Zeynəb Məlikova. Zeynəb. Maşallah, təbrik eləmiş və universitetə girib xanım qızımız. Doğrudan. Bəli. Neçə yaşınız var? 81. Maşallah. Maşallah olsun. Heç 81 yaşı amma tam vermişsiniz. Yox, göz yox, mən gözüm o qədər belə pis dör, üstü belə eləyin belə, mənə ki, gözləyin, göz ısın. Gözləyin, göz ısın deyin, nəsə gözüm olacaq indi mənim. Yox, çoxdan arzum var idi ki, mən sizlə görüşüm. Allah sizə ömür versin. Allah təala onu da mənə qismət eləyir. Öpürəm sizi. Mən sizə bir dənə bir şey deyim. Uşaq yoxdur, amma biz hədiyə ilə gəlmişik, hədiyənizi verəcəyik. Birbirimizə nə verəcəyik, müəlliməmizə? Deməli, maya sabunlarımızdır. Bu slipinin təmizliyi bezləridir. Deməli, həm təmizləyir, həm iz qoymur, həm də möhtəşəm qoxusu var. Yəni, sanki sprey, hava sprey vurmuşsunuz. Bəli. Bəlkə deyirəm, onu bir dənə burada bir... Test eləyək. Test eləyək. Test eləyək, məncə də. Sən bunu da təqdim elə. Bu da, yəqin ki, polu, pol ağacı ilə belə də dədə-baba qaydası. Biz özümüz necə eləyirdiksə... Nə nəsiniz buranı? Şurab alıb, üst cür, dörd cür. Ha, buranı silmək üçün. Bəli. İndi slipimin sizin buranı siləcək. Baxın, görün, yerdə ləkə qalır. Görün, bax, sizin təsəvvür evinizi Müşfiq Şahverdiyev gəlib sil süpür eləməyə. Hazır? Baxın. Elə bir silməyim xoşuma gəlir, ha? Baba, baba, baba.
Buranı ki sildim. Bax, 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 bax. Gördün xala, da lazım deyil. Yudun dəsmalı, sıxdın. Bir dəfə. Görsən? Bax. Görsən? Tozu necə götürdü? Sağ ol. Görsən? Necə tozu götürdü? İndi burada da tərkibində elə mayələr var ki, yerdən iz saxlayacaq və təbii ki, tərtəmizdə eləyəcək. Onun rəngini açacaq. Sağ ol, sağ ol. Deməli dostlar, xalçaya həkk eləyib Dürbə xanımın tələbəsi, bir də nimçəyə belə. Hətta Dürbə xanım deyir ki, hərəsinin evində bu nimçədən var. Düzdür, görün nə qədər sevirlər, görün nə gözəl müəllimə olub ki. Servantına qoyublar. Bütün tələbələr? Bütün tələbələr. Servanta saxlayırlar? Servanta saxlayırlar. Hay canaydan. Görsünüz necə sizi sevirlər. Mən bayramda gəl ziyarət edirəm. Bunu da bu divardakı şəkili də sizə hədiyyə ediblər onu. Onlar da ediblər. 80 yaşım olanda onu ediblər. Hədiyyə gətiriblər. Mən onları çox istəyirəm. Allah sizə ömür versin. Onlar da sizi çox istəyirlər ki, bax sizə belə bir dəyər verirlər bayramlarda. Onlar da sizin tayızdır. Hamısı savadlıdır, idarə müdirləridir. Silipi turunun Lənkəran səfərini başa vurduq. İstidən də biçdim, öldüm, halım yoxdur. Növbəti rayonumuz masallı olacaq. Tarixləri bilmək üçün dostlar, bizi İnstagramdan izləyin. Bəli, vaxtı vədəni bilmək üçün bizi izləyin ki, nə vaxt gələcəyik. Təbii ki, biz də əli boş gəlmirik. 100%. Hədiyələrlə gəlirik. İndi biz hara gedirik? Müşfiq gedirik, mənə qonaqlıq verir, özü lədəngi. Bayaqdandan, yəni, hamısı var, hamısı çəkilib. Qeyd olunub. Sən dəli səhərdən ləvəngi, ləvəngi deyib yanmışsan. Mən gedim, sənə vermədim. Söz vermişsən mənə, müşmək, gedirik ləvəngi yemək. O qədər söz vermişəm ki, mən hansını çatdıra biləmə eləyim.